Salam, hər vaxtınız xeyir, hörmətli Cavan TV izləyiciləri. Məşhurlar Liqasında 4-cü buraxılış, yəni 4-cü qarşılaşmanı sizə təqdim edirik. Bu gün də Cavan TV-nin rəqibi var və çox maraqlı bir komanda gəlib. Məsələ burasındadır ki, meyxanaçılar bu gün Cavan TV-yə qalib gəlməyə çalışacaqlar və baxaq görək bu necə alınacaq. Bir qədər sonra görüşün startı veriləcək. Əlbəttə ki, ötən qarşılaşmada Cavan TV məğlub olmuşdu, bunu hər birimiz çox gözəl xatırlayırıq. İki qalibiyyətdən sonra bir məğlubiyyət və eşitdiyimə görə bu görüşə pis hazırlaşmıyorlar. Əslində rəqibdən də çəkinmək lazımdır, çünki bu görüşdə çıxış edən meyxanaçılar çox stabil şəkildə futbol oynayırlar və əsas məqsəd də bugün Cavan TV-ni ikinci dəfə məğlubiyyətə uğratmaqdır. Gördüyünüz kimi bəzi dəyişikliklər var Cavan TV-nin də heyətində. Bu dəyişikliklər haqqında da sizə məlumat verəcəm və meyxanaçılarımızı da iri planda görürsüz. Əminəm ki, onların əksəriyyətini də tanıdınız və biz bir qədər sonra yavaş-yavaş heyətlərə keçəcəyik. Çox maraqla gözlənilən bir qarşılaşmadır. Çünki qeyd etdiyim kimi hər iki tərəf çox yaxşı futbol oynamağı bacarır. Yaxşı futbolu oynamağı bacaran daha dəqiq üzvlər var və ona görə də hər şeyin futbol maraqları çərçivəsində olacağını gözləyirik. Və heyətlər təqdim olunur. Cavan TV-də qapını 78 nömrə Turan Hüseynzadə qoruyur. 44 Fuad İskəndərov, 23 Tural Məmmədli, 7 İbrahim Eydarov, 10 İsmail Eydarov, 9 Vüsal Şirinov və Cavan TV-də daha bir oyunçu 4 nömrə Fuad Vəliyev komanda müdafiəçisi. Meyxanaçılarda isə qapını 1 nömrəli Alış Həmzəyev qoruyur. 5 nömrə Cahan Keşli, o Balaxanlı kimdə tanınır. 7 nömrə Ruslan Müşviqabat bugün çıxış edəcək. Bundan başqa 8 nömrəli üzv Ağa Əmirov, 9 Mehdi Masallı, 10 Kərim abi və 11 Pərviz Sabirabad bugün meyxanaçıların heyətində mübarizə aparacaq. Hazırda püşkatma mərasimi keçirilir. Tərəflərdən hansı oyuna başlayacaq, kim qapını seçəcək, bunda dəqiq biləcək. Fuad İskəndərovla Ruslan Müşviqabat bir-birini salamladı və beləliklə görüş başlayır artıq və Fuad İskəndərov hər zamanki kimi centlemencəsinə topu rəqibə verir. Alış Həmzəyev Mehdi Masallı ilə oynadı. İlk dəqiqələrdən topu özündə saxlamağa çalışır meyxanaçılar. Pərviz Sabirabad ötürməsi, ilk təhlükəli hücum, qapıya zərbə və Turan Hüseynzadə komandasını bu məqamda qoldan xilas edə bildi. Çox təhlükəli başladı görüşə meyxanaçılar. Bu arada Ağa Əmirov yaxşı oynadı, topla yaxşı rəftar edirdi. İsmail Eydarov topu bir qədər özündə saxlayır, geri oynayır Fuad Vəliyev. Fuad Vəliyevdən irəli ötürmə, İbrahim Eydarov topu özündə saxlayır, ötürmədə yanlışlıq və Ağa Əmirov yenidən topa yelənib. Belə görünür ki, meyxanaçıların mərkəzində hücumların qurulmasında Ağa Əmirov birbaşa iştirak edir və indi Ruslan Müşviqabad yan xəttdən oyuna başladı, elə ki, mübarizə davam edir. Ağa Əmirov topu özündə yaxşı saxlayır, Fuad İskəndərov da keçdi ötürməsi, Pərviz Sabirabad və Turan Hüseynzadə komandasını qoldan ixilas etdi və qeyd edim ki, Cavan TV-nin heyətində çox ciddi itki var. Bütün dünyanın aparıcı mətbu orqanları bu haqda yazıblar. Əlixan Rəcəbov təəssüf ki, bu qarşılaşmada qapını qoruya bilməyib və bu çox ciddi itkidir. Baxaq görək oyuna necə təsir edəcək. İsmail Eydarov cinahla oynayır. İbrahim Eydarov uzun ötürmə irəli. Burada Tural Məmmədli topu saxlayarkən səhvə yol verir. İbrahim Eydarov mərkəzdə, İsmail Eydarov. İbrahim yenə də topladı, elə ki, bir qədər pauza verir. İbrahim Eydarovun ötürməsi, Tural Məmmədli və hesab açılır. Cavan TV komandası görüşün əvvəlində ilk qolu vurur. Hörmətli izləyicilər, maça meydança sahibləri yaxşı başlayırlar. Su idmanı sarayının meydançasında ilk qol meydan sahiblərindən gəlir. Heç oyunu bəyənmədiyim, özünü də bəyənmədiyim bir insan qol vurur və heç vaxt istəməzdim ki, onun qolunu şərh edim, amma işimizdir, bunu etməyə məcburuq. Hesab açıldı. Baxaq görək, meyxanaçıların cavabı necə olacaq? Fuad İskəndərov Tural mərkəzi oynayır. İsko bir rəqbini keçir, əl oynadı, ötürməz sol cinaha. Tural indi yenidən İsmail oynayır. İsmail Eydarov öz qardaşını ötürmə və İbiş hesabı 2-0 edir. Görüşə çox yaxşı başlayıb Cavan TV, artıq hesab 2-0-dır. İbrahim Heydarov və
Mərhum meyxanaçımız Aydın Xırdalanlının xatirəsi də bax belə yad olunur. Allah ona rəhmət eləsin. Sonsuzluq işarəsi də var idi. Yəni daim yaşayacaq Aydın Xırdalanlı və meyxanaçılarla qarşılaşmada bu addımı düşünürəm ki, alqışlamaq lazımdır. Və İbrahim Eydarovun vurduğu gol da çox yaxşı alınmışdı. Bunu da qeyd etmək lazımdır. Meyxanaçılar üçün gözlənilməz bir startdır. Çünki artıq 2 top buraxıblar qaplarından və bir qədər gərginlik hiss olunur komandada. Kərim abi mərkəz oynayır. Ağa Əmirov. Ötürməsi Ruslan Müşfiqabad. Ağa Əmirov çox yaxşı qurulmuş bir hücum. Ağa Əmirov sol cinahdadır. Ötürməsi qapı qarşısında çox təhlükəli vəziyyət. Ruslan Müşfiqabadın zərbəsi top qapı dirəyinədir. İbrahim Eydarov Fuad Vəliyevlə oynadı. Fuad Vəliyev ötürməsi İsmail. Mehdi Masallını keçməyə çalışdı, alınmadı. Mehdi Masallı topu öz önünə atır, amma yox, hücumu davam etdirmək mümkün olmadı. Meyxanaçıların növbəti hücum cəhdini izləyəcək Ruslan Müşfiqabad. Ağa Əmirov. Qeyd edim ki, Vüsal Şirinov da Cavan TV-nin heyətində debüt edir. Onun nəyə görə formasız olduğunu soruşsaz, buna cavab olaraq dəqiq bir fikir söyləyəcək. Amma bu hücumdan sonra indi Alı Şəmzəyev burada topu itirir. İbrahim Eydarovun ötürməsi Pərviz Sabirabad və top qapıdan keçir. Top qapıdan keçir. Burada avtogol qeyd alınır. 3-0 olur hesab. Qarşılaşmanın əvvəlində Cavan TV üstünlüyünü bir qədər də möhkəmləndirir, hörmətli izləyicilər. Yəqin ki, təkrardan xətti keçib keçmədiyin topun dəqiq şəkildə görəcəyik. Bir qədər gözlənilməz oldu və İbrahim Eydarov topu qapçıdan aldı. Qapı qarşısına ötürmə və Pərviz Sabirabad. Bəli, top xətti tam keçmişdi. Təkrarda da bu açıq aydın şəkildə göründü. Onsuz da daha sonra İsmail Heydarov bu hücumu tamamlamışdı. Burada da topun xətti keçdiyi tam dəqiq şəkildə görüldü. 3-0 da hesab. Bəli, Vüsal Şirinov nəyə görə formayla çıxış edə bilmir? Bunun səbəbkarı rəqib komanda niyyətində, amma Cavan TV-yə də çox yaxın bir şəxs Kərim abidi və Corriere della Sport olsun, Marka qəzeti olsun bu haqda dəqiq məlumatı dərc ediblər ki, məhz formanı Kərim abi gətirməli idi, amma yadından çıxdığına görə və yaxud itirdiyinə görə belə bir vəziyyət yaşanıb, üzrə hesab edərsiniz. Mehdi Masallı ilə İsmail Eydarov burada toqquşur və Mehdi deyəsən zədələndi və axsıyır. Mehdi Masallı meyxanaçıların 9 nömrəli üzvü axsıya-axsıya meydançanı tərk edir. Ümid edirik ki, geri qayıda biləcək, oyuna davam etdirə biləcək. Çünki meyxanaçıların da əsas üzvlərindən biridir Mehdi. Sol ayağında deyəsən, yoxsa sağ ayağında ciddi problem var. Və artıq kənardadır, yavaş-yavaş özünə gəlir və bir qədər sonra çox güman oyuna qayıdacaq. Cahan keç. Ötürməsi Ağa Əmirov geri oynuyor. Pərviz. Topu yenə detirilir. Tural Məmmədli burada Ağa Əmirovdan topu İsmail Eydarov ötürür. Yəni topunu ala bilmədilər. Vüsal Şirinovun ötürməsi çox təhlükəli vəziyyət və nələr baş verir. Hesab 4-0-dır artıq. Cavan TV 4-cü topu meyxanaçıların qapısından keçirdi. Fuad Vəliyev müdafiənin dirəklərindən biri. 2 Fuaddan biri Vəliyev fərqlənir. Hücuma qoşulmuşdu bu məqamda Cavan TV müdafiəçisi və Vüsal Şirinovun əla ötürməsini qeyd etmək lazımdır. İbrahim Eydarov da nə əcəbsə bu dəfə paxıllıq etmədi, ötürmə də verdi və hesabı da bax belə dəyişir Fuad Vəliyev. 4-0 çox gözlənilməz bir hesabdır. Baxmayaraq ki, meyxanaçılar da elə ki, yaxşı oyun nümayiş etdirlər, amma müdafiədə olan boşluqlardan meydança sahibləri yaxşı yararlanır. Vüsal Şirinov başla topu qaytarır. Yenidən Vüsal. Mehdi Masallın ötürməsi. Top Cahankeşdədir. Cahankeş Balaxanlı indi. Yan xəttə tərəf qaçırdı. Cavan TV-nin hücumu davam edir. Turalın zərbəsi və Alı Şəmzəyev əla qurtarışla yadda qalır bu məqamda. İsmail geri oynadı. Turalın geri ötürməsi. Fuad Vəliyev bir qədər də geriyə. Turan. Topu birbaşa qapıya göndərir. Bu nə qol idi? Qapçı fərqlənir. Turan Əsənzadə. Məşhurlar Liqasında bunu da gördük. Və hətta rəqib qapçıdan da, həmkarından da üzrxahlıq edir. Onun irəli çıxdığını görmüşdü və Turan Əsən Hüseynzadə daha doğrusu birbaşa topu
Qapıya göndərdi 5-0 hesab. Alı Şəmzəyev irəli çıxmışdı, bunu gözləmirdi və Turan Hüseynzadə necə dəqiq gördü bu məqamı. Mehdi Masallı ötürməsi. Kərim abi öz doğma komandasına qarşı oynayır. Cavan TV-nin də üzvüdür Kərim abi, amma bugün meyxanaçıların yanındadır. Əlbəttə ki, İsmail Heydarova fikir verir. Nələr edir meydançada? Özü büdürəməsəydi, bəlkə də fərqlənəcəkdi İsmail Heydarov. Hələ ki, topu özündə saxlayır. Geri ötürməsi. Tural. O bir qədər də geri oynayır. Fuad İskəndərov. Fuad İskəndərovdan əl ötürmə İsmail Heydarova. İsmail Heydarov. 6-0 olur hesab. 6-0. 6 cavabsız gol. Cavan TV nələr edir? Aha. İsmail Heydarov da daha bir mərhum meyxanaçımız Vüqar Biləcərini xatirəsini yad edir. Özü də Biləcərdə yaşayır İsmail Heydarov. Və əlbəttə ki, bu da çox təqdirə layiq addımdır. Pərviz Sabirabadın üzündən meyxanaçıların necə gərgin vəziyyətdə olduğunu sezmək olur. Fuad İskəndərovun ötürməsini isə 4-3-3 səhifəsi paylaşmasa artıq günah olacaq. Çox gözəl ötürməkdir. Və İsmail Heydarov topu əla saxladı. Pərvizi keçir və Alı Şəmzəyev də burada heç nə edə bilmədi. Əla, peşəkar səviyyədə vurulmuş bir gol idi. Mehdi Masallı. Ötürməsi Ruslan Müşfiq Abad. Turan Hüseynzadə komandasını qoldan xilas edir. 6-0 də hesab artıq. Kərim abi. Pərviz Sabirabad. Cinahlı oynayır. Çox yaxşı alınmışdı ötürmə. Ağa topladı. Mehdi Masallı döcümə qoşulub. Və nəhayət burada... Bəli, meyxanaçılar fərqlənir. Ruslan Müşfiq Abad meyxanaçıların ilk qolunu vurur. 6-1 olur hesab. Çox gözlənilməz bir nəticədir. Özləri də şok vəziyyətindədir meyxanaçıların. Bəlkə də bu qol onlara ümid verəcək. Bir qədər özlərinə gələcəklər. Mehdi Masalın ötürməsindən sonra Turan Hüseynzadə komandası ilk cəhdində qoluna xilas edir. Amma Ruslan Müşfiq Abad təkrar zərbə ilə hesab arasındakı fərqi bir qədər azaldır. 6-1 oldu hesab. Fuad İskəndərov, Tural. Ötürməsi Vüsal Şirinov. Görüşə əla qoşulub Vüsal. Fuad Vəliyev, Turan Hüseynzadə. Fıdı topladı. Meydançanın ən sürətçidir. Sürətə fikir verin. Sonik kimi qaçır. Çatmaq mümkün deyil Fıdıyə və hücuma da qoşuldu. Amma İsmail Heydarov topu ona ata bilmir. Fuad Vəliyev və ilk hissə yekunlaşır, hörmətli izləyicilərimiz, hələ ki, hesab 6-1-dir. Oyna olmur axı, gedin, oynamaq olmur. Bomba kimidir, rahat ki, bomba kimidir. Rahat, pas oynayırıq, pas oynayırıq, pas oynayırıq, qəşəndir. Qəşəndir, İkinci hissə başladı və ilk hissədəki Fuad İskəndərovun hərəkətinə görə, yəni yaxşı mənada, Ağa Əmirov da topu Cavan TV üzvlərinə verir. Fuad İskəndərov. Fuad İskəndərov burada müdafiədə səhvə yol verəcəkdi, amma yox, özü öz səhvini düzəldir. Maşallah arıqlayıb, Fuad İskəndərov da tanımaq olmur. Mehdi Masallı. Ötürməsi Ruslan Müşfiq Abad. Ağa Əmirovun zərbəsi Turan Hüseynzadə əla mövqə seçmişdi. Vüsal topladı. Vüsal Şirinov geri oynuyor. Fuad İskəndərov. Ağa Əmirov və ikinci topu vurur meyxanaçılar. 6-2 olur hesab. Hesab 6-2-dir. Və bu məqamda artıq bir qədər də həvəslənir meyxanaçılar. Qeyd edim ki, Cahan Keşdirəm Hacı Zeynalov əvəzləyib meyxanaçıların heyətində 5 nömrəli forma ilə o çıxış edir və bu məqamda Ruslan Müşfiq Abad topu boş qapıdan keçirməkdə çətinlik çəkmir. İkinci qoludur Ruslanın. Meyxanaçıların heyətində hər iki qolu Ruslan Müşfiq Abad vurub. Tural Məmməli topladı. İbişlə oynayır. Vüsal Şirinov bir rəqbini keçir. Ötürməsi sağ cinaha yaxşı alınmışdı İbrahim Eydarov. Daha bir ötürmə baş zərbəsi alınmadı. Yaxşı düşünülmüş bir hücum idi. Turan Hüseynzadə. Görüşdən ən maraqlı məqamları istəyirik. Ən lazımlı epizodlar sizə təqdim olunur. Fuad İskəndərov ötürməsi çox əla alınmışdı. Vüsal Şirinov sağ cinahda İsmail hücuma qoşulub. İsmail Eydarov mərkəz oynayır. Turaldan geri ötürmə, Turan Hüseynzadə,
Fuat İskenderov, sağ ol Fuat. Bax, bunu kəsib paylaşacağına, yəni çox rahat əmin ola bilərsiniz. Yaxın günlərdə səhifəsində bu epizodu kəsib paylaşacaq Fuat İskenderov, başqa cür ola bilməz. İsmail Eydarov, yavaş, yavaş İsmail. Yaxşı qurtardıq, zədələnsə İsmail komanda liderlərindən birini itirə bilərdi. Hacı topladı, meyxanaçıların heyətində ötürməsi, Ruslan Müşviqabat hat-trick edir. Cavan TV və meyxanaçıların görüşündə hesab 6-3 artıq. Sağ ol Ruslan. Qolun da bax belə qeyd edir. Özünə məxsus rəqsə ikinci hissədə meyxanaçıların 3 qoluna hələ ki Cavan TV cavab verə bilməyib. Daha doğrusu 2 qoluna. Hesab 6-3-dür və Ruslan Müşviqabat yaxın məsafədən fərqlənməkdə çətinlik çəkmədi. Burada müdafiədə olan boşluğu əla dəyərləndirir meyxanaçılar. Turan Hüseynzadə, Vüsal Şirinov. Mərkəz oynayır Tural Məmmədli. İndi Hacı onun mübarizə aparır. Çox gərgin mübarizə və rəqbini keçə bilir. Nə əcəbsə Tural. Vüsal Şirinov. Vüsal Şirinov cinahla irəlilədi. Ötürməsi qapı qarşısına, amma burada Alış Həmzəyev vaxtında irəli çıxmışdı. Məsafəni çox yaxşı daraltdı. Hacı topladı. Geri oynayır. Top etkisi meyxanaçılarda İsmail Eydarov. Qapçıyla 3 nəfər üzbəüz qalır. Ötürmə və Vüsal Şirinov topu boş qapıdan keçirir. Cavan TV komandasında debüt oyununda fərqlənə bilir Vüsal Şirinov. Və İsmail Eydarov bu məqamda onu əla görmüşdük. Hesab 7-3 olur. Epizodun təkrarını izləyirik. Burada Alış Həmzəyevdə əlbəttə ki, heç bir günah yoxdur müdafiədə. Heç kim yox idi meyxanaçılar. O qədər qol vurmağa çalışırlar ki, arxa xətti tamam yaddan çıxarmışdılar. Və bu da nəticəsi hesab 7-3-dür. Turan Hüseynzadə irəli oynayır. İbrahim Eydarov. İbrahim Eydarov. İbrahim Eydarov. Çox gözəl qol idi. Hesab 8-3 oldu və İbiş də qarşılaşmada növbəti qolunu vurur. Epizodun təkrarını izləyəcək. Tez bir zamanda Cavan TV üzvləri 2 qol vuraraq hesab arasındakı fərqi yenidən 5-ə yüksəldirlər. Meyxanaçılar arasında bir qədər anlaşılmazlıq da yaranır. Əlbəttə ki, bu görüşdür, gərginlik ən yüksək səviyyədədir. Hacı Mehdi Masallı ilə oynayır. Mehdi'nin ötürməsi, ağa topladı, daha bir ötürmə, Ruslan Müşviqabat geri oynayır. Burada Cavan TV üzvləri yenidən topu qazanırlar və tez bir şəkildə hücuma keçirlər. İsmail Eydarov. Fuad İskəndərov topladı, əla ötürmə və Fuad Vəliyev də dubl etdi. Fuad İskəndərovun ikinci məhsullar ötürməsi ilə Fuad Vəliyevin də ikinci qolu bir Fuad verdi, o birisi vurdu. Bu qolda hər iki Fuadın çox böyəməyi var. İsmailın ötürməsindən sonra Fuad İskəndərova fikir verin. Bu adamın hər toxunuşu rəqib üçün təhlükədir. Və bu məqamda Fuad Vəliyev topu qapıdan bax belə keçirir. Tural Məmmədli bir rəqbini keçir, ötürməsi. Fuad İskəndərov necə oldu ki top qapıdan keçmədi? Bax, mən bunu necə şərh eləyim? Fuad Məşhurlar Liqasında ilk qolunu vura bilərdi. Gör, bu qol olsaydı nələr olacaqdı? Axşam atəşfəşanlıq dəqiq idi və burada Ağa Əmirov qaydanı pozur. Fuad İskəndərov. Fuad İskəndərovdan çox maraqlı cərmə zərbəsi, amma Alış Həmzəyevdə mövqeyində dayanmışdı Fuad Vəliyev. Ötürməsi Kərim abi. Topun qarşısını belə kəsə bildi. Fuad Vəliyev. Cinahlı oynayır. Vüsal Şirinov. Kopya. Əla zərbə, Vüsal Şirinov yenə fərqlənir. Komanda çox güclənib Vüsal Şirinovun da qoşulmasından sonra bu qarşılaşmada Sabir Samiroğlu zədə səbəbindən oynaya bilmirdi. Doğrudur, bu bəhanə də əlbəttə ki qabırğasının ağrımasını qeyd edirdi, amma qabırğanın futbola nə aidiyyəti var, bunu heç kim başa düşmür. Hər halda zədəli olduğuna görə gələ bilmədi. İki çox vacib insan Əlixan Rəcəbovla Sabir Samiroğlunun yoxluğu hələ ki görünmür bu qarşılaşmada. Meyxanaçıların hücumu Kərim abi. Görək bu qola sevinəcəkmi? Kərim, maaşı fikirləşmək lazımdır, ayın axırını fikirləşmək lazımdır. Bəli, sevinmir. Halaldı sənə. Sevinmədi və hesab 14 olur. Kərim abi də bugün fərqlənənlər sırasındadır. Öz doğma komandasını, Cavan TV-ni məyus etdi, amma özü də elə doğma komandada oynayır.
öz həmkarları ilə və 4-cü qolunu vurur meyxanaçıların hesab 14-dür. Mehdi Masallının zərbəsi Turan Hüseynzadə əl oynadı. Daha bir zərbə yenə Turan Fuad Vəliyevin topu çıxara biləcəkmi? Qarşılıq yaranır qapı qarşısında. Mehdi topu qazandı. Geri ötürür Kərim abi. Kərimin əl ötürməsi Ağa Əmirov. Ağan ötürməsi və Ruslan Müşfiqabad vura biləcəkmi? Yenə də qarşılıq. Bu nə epizoddur? Ruslan Müşfiqabad hesabı 15 etdi. Ruslanın növbəti qolu. Yağış kimi yağır qollar bu qarşılaşmada və hesab 15 olur. Su idmanı sarayında. Bu qarşılaşmada artıq 15 qol vurulub. Yeri gəlmişkən Tim Storun da təqdim etdiyi yeni formalarda oynuyor meyxanaçılar. Əlbəttə ki, Cavan TV-nin üzvləri hər zamanki kimi məhz Tim Storun hazırladığı formalarda meydançadadılar. Daha bir təhlükəli vəziyyət Ruslanın ötürməsi və Hacı da fərqlənir. İkinci hissədə meydana çıxmışdı Hacı və o da qol vuranlar siyahısındadır. Hesab 16 olur. Fərq yenidən 4 topa inir. Meyxanaçılar təslim olmaq fikrində deyirlər və etiraf etmək lazımdır ki, son dəqiqələrdə onların üstünlüyü çox ciddi şəkildə hiss olunur və hər hücumda demək olar ki, fərqlənə bilirlər. Turan Hüseynzadə hücumu başladı. İbrahim Eydarov, İsmail qapçını yenə keçir. İsmail Eydarov, görək nə edəcək? Ötürməsi Tural Məmmədin ilk zərbəsi Alış Həmzəyev qaytarır və ikinci dəfə fərqlənir bu görüşdə. Tural Məmmədli artıq bir söz deməyəcəm. Hesab 11-6 olur. 11-6 və fərq yenidən 5 topa yüksəlir. Bir daha təkrarı izləyəcəyik. Alış Həmzəyev əl oynamışdı bu epizodda. Amma ikinci zərbə zamanı qapçı da Kərim abi də komandasına kömək edə bilmədi. Həmin o boşluğu bu 23 nömrəli Cavan TV üzvü görə bildi. Ruslan Müşfiqabad cinahla irəliyir. Ötürməsi Ağa yenidən Ruslanla oynadı. Meyxanaçıların heyətində ən məhsuldardı. Komandanın kapitanı Ruslan Müşfiqabad hələ ki topu itirmir, geri oynadı Ağa. Ağa Əmirovun ötürməsi və Ruslan Müşfiqabad yenə fərqlənir. Yenə fərqlənir, daha bir gol topun meydançadan çıxdığını iddia edir Cavan TV üzvləri, amma gol hesabı alınır. Görüşən hakimləri bu golu hesabı alırlar. Və Pərviz Sabirabadla Mehdi Masallı golu necə qeyd etdilər, bunu da gördük və bu da həmin epizodun təkrarı. Turan Hüseynzadə də zərbəni gözləmirdi. Ağa topladı. İbrahimi gördünüz yəqin ki, Ruslan Müşfiqabad qapıya zərbə, Fuad Vəliyev əl oynamışdı və penalti təyin olunur. Penalti təyin olunur. Zərbəni isə Hacı Zeynalov vuracaq və özünün ikinci qolunu vurur qarşılaşmada. 11-8 olur hesab. Deyəsən meyxanaçılar rəqibə çatmaq fikrindədirlər. Hələ ki 3 top fərqi olmamışdı bu qarşılaşmada. 11-8 hesab. Və hətta rəqib də onların bu qolunu alqışlayır. Hacı mərkəz zonuyur. Ağa Əmirov. Vüsal Şirinovun qarşısındadır. Ağa Əmirovun ötürməsi və daha bir penalti olacaq. Tural burada qaydanı pozmuşdu. Yenə Hacı, yenə qol. Hat-trick edir Hacı və hesab 11-9 oldu. Fərq 2-yə inir. Hesabı bərabərləşdirə bilərmi meyxanaçılar? Düzdür, görüşün sonları da artıq, amma istənilən halda bunun üçün şans var. Hər iki komandaya təşəkkür etmək lazımdır bu gözəl oyuna görə. Qarşılaşmada qollar kifayət qədərdir. Pərviz Sabirabadın ötürməsi Ağa Əmirov. Ağa Əmirov özü qaçır. Daha bir ötürmə cinaha. Ağanın zərbəsi top qapı tirinə deyir. İsmail Eydarov mərkəz oynuyor. Tural Məmmədli ötürməsi yenidən İsmaila. Cinahla oynayır İbrahim Eydarov. İbrahimin ötürməsi İsmail. Necə gözəl insandı İsmail. İbrahim olsa ötürmə verərdi, yox bunu bilmirəm, amma öz böyük qardaşının daha bir qol vurması üçün əla şərait yaradır. Hesab 12-9 olur. İbrahim maşallah dayanmır. Hər hücum zamanı demək olar ki, fərqlənə bilir. İbrahim Eydarov həm sağ, həm sol ayağı ilə əla oynuyor və bu qarşılaşmada da qollarının demək olar ki, sayı hesabı yoxdur. İbrahim Eydarov indi cinahla oynuyor. İsmail yenə topladı ötürməsi.
İbrahim Eydarov top kapıdadır. 13-9 olur hesab, bəli. İçerideki direğe değmişti. Tekrarda da bunu görəcək. İbiş yenə də qardaşın ötürməsindən sonra fərqlənə bildi. Hakimlerdir bu episodda. Gol verdiler. Alo Şəmsəyev burada. Yenə də İsmail'dan top ala bilmir. Və gördüyünüz kimi top içerideki direğe deyir. Və hesab 13-9'dur. Və beləliklə görüş yekunlaşır. Cavan TV meyxanaçıları 13-9 hesabıyla məğlubiyyətə uğradır. Gözəl oyuna görə hər iki komandaya təşəkkürlər. Sağ olun, gələn görüşlərə. Ha, yeyəcək də oyunu mahnı oxu. Ha, gəlb bələdə, əlbə səhərinizi zatlayam. Futboldayam da. So? Oyun haqqında fikrim odur ki, bizi aldatdılar Fuad gili. Yani biz danışmışıq ki, Sivyenin oyuncularını oynayacağız. Bunlar Lipa Qırağdan 2-3 futbolcu getiriblər. Utdular bizi. İnşallah revanş oyunda biz de komanda yığıb gələcəyik. Öpürəm. Əla oyun getdi, var olun. Oyun haqqında onu deyə bilərəm ki, birinci oyun idi. Hələ bu yoldaş tanışlıq oyunu idi. Amma bizi aldatdılar həqiqətən də. Birinci dedilər ki, kanalın ne bilmiş işçiləri ilə oynayırıq, amma halbuki 2 oyuncu var idi, mən izləyirdim bu futbolu. Əlavə futbolçular gətirmişdilər bizi udmaqdan ötürü. Amma bu belə olmayacaq, inşallah revanşı gözləsinlər. Çox belə biabırçılı məğlubiyyət, yəni bunları gözləyir. Mən bunu deyə bilərim. Bu belə qutarmayacaq da yəni. Amma belə futbol əla getdi, öpürəm hamısını, təbrik edirəm. Salam əleyküm, oyun yaxşı oynaydı. Fuad var rəqib komandada, 97-ci ildir deyir. Araşdırdıq oyundan sonra 2011-ci ildir. Bir dənə Fuad Lipadır. Belə də bizdə bir oyuncu var idi, rəqib komandaya işləyirdi. Kərim abi. İnşallah gələn həftə revanş oyunumuz var. Fuadın şəxsiyyət vəsiqəsi yoxlanılacaq. Kərim abi də bizdən oynamayacaq. Bütün azarkeşlər, baxmayın məğlub olduq. Gələn revanşı götürəcək 100%. Uğurlar hamınıza, çox sağ olun, təşəkkür edirəm. Belə biz udmuşuq, sağ olun. Bir də izləyicilərə salamlayırıq. Fıdı, çox sağ olun oyuna görə. Bütün uşaqlara çox sağ olun, təşəkkür bildirir. Əslində bizim uşaqlar bilirsiniz, hamısı zarafat edir. Sizdə də Lipa var idi, bizdə də var idi, belə dərinə getsin. Oyun da əla oyun idi, mən özüm 10 dəqiqə oynadım, bıraxdım uşaqları, cavanlığa qabağa. Revanş oyununda qardaşım elə bir şey tək oynayacaq. Biz ilə bacarcaq. Uğurlar. Ay. Mən o bayaq verdiyim müsahibə vardı ya. Zəhmət olmasa onu kəsməyin. Nə var o? Nə var onu verəcək? Gələn revanş oyunu. Xahiş edirəm. 2011 budur. Bax saqqalına satma. Bax yalandan 97-dir. Bax çox biabırçı. Məğlub. Tural. Bildim nə yox. Televizora danışırsan. Yəni o danışacaqsan ha. Məni xüsusi qeyd elə. Gələn oyun inşallah. Əlixan da gün. Biz elə elə biz elə bildik qapıda Əlixandır. Çox rahat gəldi. Biz elə bildik Əlixandır qapıda. Çox rahat şəkildə gəlmişdik. Yəni izləyicilər Mehdi xahiş edirəm. Sağ ol İbrahim. Çox sağ ol. Turala and içmirəm, and içmirəm, söyüşdə söymürəm, amma bizi aldatdılar. Bizi aldatdılar. Bir dənə Turala sual verəm, bir dənə xahiş edirəm. Tural çempion Neftçidir Qarabağ. Qarabağ. Neftçidir. Neftçi, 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 Neftçi. Neftçi. Yapıram. Fuad bəy. Fuad bəy. Bu oyun çox yaxşı keçdi. Yəni ən çox gol vurulan oyun oldu. Yəni hələ 4 dənə oyun oynamışıq Məşhurlar Liqasında. Hələ bu qədər gol vurulmamışdı. 11 neçə? Yoxsa bilmirəm, mənim yadımda. Mən vallahi şot həqiqətən 11-9. Bəli, çox sağ olun. 11-9-dan çox oldu biraz desən. 13-9 mən bilirəm. Bilmirəm, indi montajda bilinəcək də. Hə, 11-9. Yəni ən çox gol vurduğumuz, gol buraxdığımız da oyun bu oldu. Rəqibə təşəkkür. Rəqib deyil, hamısı bizim qardaşlarımızdır. Sağ olsunlar, dəvətimizi qəbul elədilər, gəldilər, gözəl vaxt keçirdik. İnşallah yenə qarşılaşacağıq. Ən güclü rəqibimiz bu rəqib idi. Zarafatsız. Yəni mən şəxsən 100%, əlbəttə, çünki yenə deyirəm də o qədər qol buraxmamışdı. Ən zövq aldığım oyun oldu. Mən əminəm ki, bax bu rəqibimiz bütün komandalar udardı. Biz ötən dəfə uduzduq, yəni bəxtə xudada onları da udardılar. Yəni tam əminliklə deyirəm. Bütün qardaşlarımıza təşəkkür edirəm. Sağ olsunlar, onlar bizim qardaşımızdır. Bizim dostlarımızdır, qardaşlarımızdır. İndi nəsə bir oyunda bəlkə ola bilər həvəs sanacaq, nə edək. Onlar da ki İnşallah bizim toyumuzda əvəzini çıxarırlar. İnşallah, amma ki yəni revanş istəyirlər. Bir dənə söz deyim ki, yəni
Sivyen revanş həmişə hazırdır. Hazırdır, yani, biz dayanmışıq burada. Ömür boyu hazırıq. Yəni onların da sözleri kəsərlidir. Fırsat burada şəhçilər var, bizim də sözümüz var. Ay, bura, qəşəng, öpürəm, sağ ol.